Davam edirik. Əməkdaşlarımızın hazırlamış olduğu video sujeti təqdim etdik. Bəli. Dünya praktikasında bu mövcuddur. Amma nədən biz geri qalaq və hətta bəzi hallarda üst eləməyək? Elə bu uşağı əsas götürərək biz davam edirik və böyük məmnuniyyətlə həm söhbətlərimizi də təqdim edəcək. Əslində, biz bu insan haqqında söhbət açsaq, çox uzun-uzadı danışa bilərik. Çünki illərdir televiziya sayəsində fəaliyyət göstərir. Təkcə onun duruşu, davranışı, diksiyası. Bəli. Bu artıq müəllimlikdir. Elə müəllim olaraq bugün fəaliyyət davam edir. Respublikanın əməkdar artisti bizim studiyamıza dəvətlidir. Sevda xanım Ağazada. Xoş gördük. Səbanız xeyir olsun. Bəli, çox sevdik Sevda xanımı. Və Sevda xanım Teleradio Akademiyasının müəllimlərindən biridir. Əməkdar artistimizin hər bir ifadəsi, hər bir jesti, o düzgün tələffüz, düzgün oxunuş və s. Amma bu dəfə artıq ədəbiyyat sahəsindəki bilgilərini fərqli layihədə təbliğ edir və əlbəttə ki, gənclərimiz də əlbəttə ki, çox gözəl bəhrələnirlər onun fəaliyyətindən. Və mən istərdim ki, bu dəqiqələrdə qonaqlarımızı digər qonaq demirəm də, artıq onlar bizim dinləyicilərimizdir. Bəhramla Əminə bizim artıq redaksiyamızın böyük ailəmizin üzvlərindəndir və onlar sujetlər də bizim verilişimizdə gedir. Qibdə etməyin qızlar, sizə nəsib olsun. Bugün də olacaq, Bəhramın bir qədər sonra bir sujetdə olacaq. Beləliklə, onları təqdim edirik. Teleradio Akademiyasının dinləyiciləri Bəhram Nəcəf Quluzadə, Əminə Həsənova, Gülnar İbrahimova və Xəyalə Süleymanlı. Xoş gəlmişsiniz. Xoş gördük. Biz kiçik hekayə müsabiqəsi və layihəsi haqqında söhbət açacağıq. Elə istəyirik, ilk olaraq Sevda xanım sizə müraciət edək. Bəli. İdeya olaraq. Necə yarandı? Hardan yarandı? Bəli. Müxbirlər, redaktorlar və aparıcılar qrupuna... O səs, o diktə, bax, necə tanışdı. Təşəkkür edirəm. Çox sağ olun. Bir də aparıcılar qrupuna dərs deyirdim və gördüm ki, çox bu qruplarda çox istedadlı uşaqlar var. Və onlara hərdən dünya ədəbiyyatından danışırdım, Azərbaycan kinosundan, dünya kinosundan məlumat verirdim. Bir dəfə mən onlara məşhur Amerika yazıcısı Hemingway-dən danışanda dedim ki, o mərc etmişdi və 6 sözdən ibarət hekayə yazacağını demişdi ki, mən yaza bilərəm 6 sözdən ibarət hekayə. Və o hekayədə bu idi. Uşaq ayaqqabları satılır, heç vaxt geyilməmiş. Bundan bəhrələnən məşhur yazıcılar da başladılar yazmağa və çoxlu hekayələr, mən misallar çəkdim uşaqlara və təklif etdim ki, gəlin siz də yazın. Yəni, məqsəd nə idi? Məqsəd onların dünya görüşünə baxmaq, olan fantaziyasını bir az genişləndirmək ki, bunların, bu uşaqların cavan uşaqlardılar, nəyə qadirdilər və inanırsız o qədər gözəl hekayələr çıxdı ortaya ki, heç o yazıcıların hekayələrindən mənacı geri də qalmırdı. Hər 6 sözdən ibarət bir hekayə bir həyat tarixçəsi idi. Və bu barədə biz Teleradio Akademiyasının rektoru Faiq Hüseyevi deyəndə Faiq müəllim dedi ki, gəlin o 6 sözü 6 cümləyə qədər artıraq və əgər deyirsiniz ki, burada çox istedadlı yazılar var, bir müsabiqə keçirək. 6 cümləyə biz keçəndə inanırsınız, yazanların sayı daha çox oldu. Daha rahat, daha şərait yarandı ki, daha fikirlərini gözəl ifadə eləsinlər. 15 nəfər onların arasından elə bil 40 nəfərin, hətta radiodan da bizə qoşuldular. Eşitdilər ki, müsabiqə var, qoşuldular. Və haradasa 40 nəfərin içindən biz 15, 9 nəfər seçmişdik. Sözün düzü axırıncı gün 6 nəfər də gəldilər ki, biz də iştirak eləmək istəyirik. Yəni, o qədər, o dərəcədə bu, yəni uşaqları təsir eləmişdik. Ən gözəl işləri aralarından seçdik. Müsabiqəni keçirdik, müsabiqədə də televiziyanın adlı-sanlı işçiləri, sənətkarları iştirak edirdilər. Və ən yaxşıları bu saat sizin qarşınızdadır. Onları dinləyək. Təbrik edirik. Əslində, o tədbirdə mən də var idim, mən də dəvətli idim. Təşəkkür edirəm bir daha buna görə. Və orada kimlər yox idi?
Nəhənglər. Bəli, Rafiq Savalanın adını necə çəkməyək, Profesor İlham Rəhimlinin adını necə çəkməyək, Azər Qismət yazıcım. Bəli, yazıcımız və digər hansı şəxsiyyətlər ki, televiziya eləcə də sənət tarixinə artıq öz adlarını yazıblar və onların analizi, təhlili də mənim üçün çox maraqlıdır. Rafiq müəllim çox təriflədi, İlham müəllim də həmişə kimi bir qədər tənqidi yanaşdı, öz fikirlərini söylədi və İlham müəllimin fikirlərində mən bir cəhəti daha çox qeyd edirəm ki, o dedi ki, mən düzdür, biz bu uşaqlardan belə yüksək bədii estetik dəyərlərə malik bir əsər, böyük bir əsərlər gözləməyin hələ tezdir. Çünki ilk qaranquşlardırlar bunlar və yazıları da ilk yazılardır. Amma mənim diqqətimi cəlb eləyən bir şey oldu ki, burada ideya var idi. Və bir də mənim şəxsən özüm üçün o mövzu rəngarəngliyi daha çox, məsələn, diqqətimi cəlb elərdi. Orada, məsələn, qadına şiddət, uşağa şiddət, mövzuları kimi sosial mövzular, psixoloji məqamlar. Özdə fikir verdiniz, hər bir hikayə bir sosial çarx hazırlamalardı. Bəli, bəli. Aktual düşündürən və gündəmdə olan. Bəlkə uşaqların özlərini dinləyək, yəqin centilmenliyi eləyir. İndi, bir qədər gözləyər Bəhram. Sözü qızlara verir. Qızlar da deyəcək ki, bizim üzərimizə atdılar ilk sözü çətinliyi. Buyurun, kim daha cəsarətlidir? Teleradio Akademiyasının dinləyicisi Əsənova. Mən təşəkkür edirəm öncə sizə ki, bizi dəvət eləmisiniz. Sevdə xanıma təşəkkür edirəm ki, gözəl bir tədbir keçdi. 2 saata yaxın bu tədbirdə çox, yəni heç bitməsini istəmirdi. Çünki orada gənclər var idi, orada maraqlı hekayələr var idi, dəyərli münsiflər var idi ki, yəni həqiqətən heç bitməsini istəmirdi. Çox gözəl keçdi. İşlərə gəldikdə? Bəli, işlərə gəldikdə isə, yəni mən qocalar evindən yazmışdım. Bəli. Qocalar evindən. Yəqin ki, səsləndirmə... Bəli, əlbəttə ki. Olar. Əlində əsa, dizləri taqətsiz, beli bükülmüş, alnında illərin qırışı olan bir qoca qocalar evinin pilləkənlərini asta-asta çıxırdı. Kənardan izlədiyim bu fikirli qocanın kövrək qəlbindən keçənlər nəmli gözlərindən oxunurdu. Sanki qoca harda səhv etdiyini düşünürdü. Yoxsa əkdiyə ağacların bar vermədiyindən narazı idi. Suallara cavab axtara-axtara ona yaxınlaşıb pilləkənləri qalxmaqda kömək etdi. Sən demə, qocanın hər şeyi varmış. Malı, dövləti, övladları, nəvələri. Sadəcə dərdini bölüşəcək adam axtarırdı. Yəni, mən burada demək istədiyim o idi ki, yəni ki, qocanın... Akademiyanın təsiri görün, hətta onu təqdim etməyinizdə də bu. Buradan Faiq müəllimə təşəkkür etmək istəyirəm ki, belə bir şərait yaradıb, biz burada təhsil alırıq. Düşünürəm ki, akademiya bizim gələcək uğurlarımızın başlanacaq. Ümumilikdə bu Azərbaycan televiziya və radiosunun və rəhbərliyinin təşəbbüsüdür ki, bu akademiya bu müfəaliyyət göstərir. Davamlı olsun. Buyurun, təşəkkür. Teleradio Akademiyanın dinləyicisi Xəyalə Süleymanlı. İlk öncə Sevda xanıma və həmçinin də Teleradio Akademiyanın rektoru Faiq Hüseyevə çox təşəkkürlərimi bildirmək istəyirəm. Hər biriniz təşəkkür edirik, amma hamınızın adından Əminə təşəkkür elədi. Öz işlərinizdən xahiş edirəm. Öz işlərimizdən mən əsasən qadına şiddət haqqında hekayə yazmışdım. Çünki düşünürəm, son zamanlarda çox aktiv bir mövzudur o. Yəni, bəyənildi həm də, çox sevinirəm bəyənildiyi üçün. Bax, necə oldu? Bax, ümumiyyətlə, bugün cəmiyyətdə bu sosial bir məsələdir də. Siz mən fikir verdim ki, daha çox sosial mövzulara daha çox meyillisiniz. Yəni, orada lirika, bədili, sevgi, şübhəsiz bu yəqin ki, növbəti yaradıcılıq artıq deyirəm. Yəni, növbəti işlərinizdə olacaq. Amma necə oldu? Bax, bu məsələlər daha çox, bu məsələlər müraciət etdiniz. Gördünüz ki, mövzuda yazanlar yoxdur ona görə. Əslində fikrimdə var idi, sadəcə Sevdə xanıma da bildirdim, yəni bu mövzuda istəyirəm belə bir hekayə yazım. Sağ olsun, yəni dedi, yaza bilərsən. Siz də müəllimin sözündən çıxmadınız. Aferin belə şagirdə tələbə. Üzr istəyirəm, biz birinci başladıq dərsdə, yəni 15 dəqiqə vaxt verirdim ki, 15 dəqiqəyə bir hekayə yazın, yəni 6 sözdən ibarət. Və yazırdılar uşaqlar. Burada nə dosta zəng, nə internetin köməyi, nə şparqalıqlar. Elədi, elədi. Və çox gözəl hekayələr alınırdı. Məsələn, Xəyalənin 5-6 sözdən ibarət balaca hekayələri var. Çox gözəldi. Məsələn, bir-ikisini
deyə bilərsə? Bir-ikisi... Heç olmasa birini söylə, çünki sən dostlarına da bax çatsın. Bəli, əlbəttə ki. Evdə tapa bilmədiyi huzuru dörd divar arasında tapdı qadın. Yəni, buna son olaraq da bildirmişəm ki, evdəki şiddət həbsxanada bitər. Yəni, bunu bildirmişəm. Çox gözəl. Buyurun, sizi dinləyin. Nəhayət qadınlar nə istəyir sualına cavab tapa bildik ki. Gülnar radiodan gəlir, o da iştirak eləmək istəyirdi və doğrudan da çox gözəl hekayələri var. Çox gözəl, bizi çox təəccübləndirdi. Gülnar İbrahimova, akademiyanın əvvəlki məzunu, hal-hazırda Azərbaycan radiosunda, Azərbaycan televiziyasının radiosunda çalışıram. Mən bir neçə mövzuya toxunmuşdum, əslində bir mövzu deyildi. Yəni, oxuya bilərəm istəyirsiniz. Ayıb. Axşam toyumdur. Gəlinciklərimi aparmıram. Dedilər ki, ayıbdır. Gözəl mövzudur yəni. Bəli. Erkən nikahlara bəlkə də daha çox. Bəli, erkən nikah əslində orada nəzərdə tutulmuşdur. Deyirəm, hər bir hekayə bir sosial çarxdır. Bəli. Buyurun, buyurun. İz. Məktəbin divarlarına hərəmiz bir rəsim çəkmişdik. Müharibədən sonra şəhərdən gələn yeni direktor bizə hirslənib danladı. Səliqəsiz görünür. Təmizləyin, dedi. Təmizlədik. Güllə izləri yenidən üzə çıxdı. Gözəldir. Və son olaraq çətir hekayəsini oxumaq istəyirəm. Bəli, çətiri mən çox bəyəndim. Çox gözəl, təsirli hekayədir. Qapıdakı yazını heycalayaraq bir də oxudu. Uşaq evi. Uşaq evi. Anası əlini bıraxıb getdi. Yağış hələ dayanmamışdı. Çətir isə onda qalmışdı. Anası islanacaqdı. Ana, çətir qaldı. Qışqırdı var gücü ilə. Anası geriyə baxdı bir canlıq. Sonra üzünü çevirib yoluna davam etdi. Anam islanmağıma razı olmadı. Anam məni nə çox sevir, deyə düşündü, gülümsədi. Sanırı bütün anılara can sağlayırsınız. Oxuyan dağlamışdı. Bəli, gözəldir. Və nəhayət ki, Bəhram. Bəhram balansı yaxşıya doğru dəyişmək lazımdır. Bəli, elə onda da qeyd olundu. Zərfə xam qeyd elədi ki, gənclər daha nikbin, belə deyək də, mövzulara müraciət etsələr daha yaxşı olar. Və Bəhramın yaradıcılığında, yaradıcılıqca eləməyində Bəhram, işlərində mən mövzuların rəngarəngliyini gördüm və orada mənim bəyəndiklərimin arasında biri var idi, o taksi məsələsi. Onu oxuyacaqsan? Taksi məsələsini oxumaq istəmirəm. Niyə? Mən yazdığımların daha çox qısa novella xarakterlidir. Taksi ilə gəldi, bu artıq bitdi, taksi getdi, ona görə istəyirəm. Oxuyaram onda. Deməli, mən yazdığımların qısa novella xarakterlidir. Burada hekayənin məğzi sonuncu cümlədə, hətta bəzilərinin sonuncu sözlə açılır. Bəli. Hə, bax, o sənin o işlərində tamamilə mən hiss elədim onu. Çünki Afa xanım Vasif qızı söylədi ki, yəni işlərin bəzilərində belədir ki, şübhəsiz yenə deyirəm, bu uşaqlardan böyük bir hələ ki, hansısa bir ədəbi, bədii, böyük bir əsər gözləmək hələ tezdir. O söylədi ki, amma mən qulaq asanda bilirdim ki, artıq deyik hekayənin sonu nə ilə bitəcək. Amma Bəhramda bir neçə iş var ki, bax, tamaşaçını, izləyicini, deyək ki, oxuyanı elə bir ki, intizarda saxlayıb görsən. Afaq xanım da tapmadı, sonluğu nə ilə bitəcək. Həm də mən istədim biraz oxucular, dinləyicilər, yəni müsabiqə zamanı düşünsünlər. Yəni burada söhbət nədən gedir? Məsələn, biri var, 1942-ci il idi. 1942-ci il, Leningrad şəhəri. Mikhailovski teatrı konsertə hazırdır. 25 dərəcə istilik olmasına baxmayaraq, truppanın bütün üzvləri titrəyirdilər. Burada artıq oxucu bilməlidir, 1942-ci il, Leningrad, şəhərin bilinçə blokadası və düşünməlidir ki, niyə görə titrəyə bilərlər? Onlar acından, ac olduqlarını titrirdilər. Yəni, şəhər blokad olmasına baxmayaraq, belə deyək ki, əhalinin qələbə əzmini saxlamaq üçün, ruhlandırmaq üçün. Sonra bir dənə də hekayəni oxuyum. Bəlkə də, bax, gənclərin nümayəndələri bu məqamları unutmuş və bilmədiyi halda sizin bu hekayənizdən sonra müraciət edəcəklər, araşdırıb nə baş verirdi, nəyə görə, məğzi nədən ibarətdir. Bu da təfəkkürün və məntiqin artmasına da səbəb ola biləcək. Çox gözəl layihədir, həqiqətən də. Buyurun. Oğluna İsmail, hazırlaş, getmək vaxtı da dedi. Bir az sonra ata və oğul artıq evdən çıxdılar. İbrahim qapıdan azca uzaqlaşan kimi
dayandı. Arxaya dönüb onlara həyəcanla baxan Saraya əmin bir təbəssümlə narahat olma, gün ortaya qədər qayıdacaq dedi. Burada üç ad vermişəm, İbrahim, İsmail, Sara. Artıq burada da düşünmək lazımdır ki, bu ad nəyə çıxarır? Bu Peyğəmbərin məşhur o İsmail qurbanı məsələsinə çıxarır ki, o artıq bilirdi ki, necəsi olacaq və onlar salamat qayıdacaqlar. Maraqlıdır, maraqlı yanaşmadı, bəli. Deyim sizə ki, Bəhramın həm də gözəl araşdırmaları var. Yəni, bir neçəsini oxumuşuq biz dərsdə. Çox gözəl araşdırma, yəni ki, o qədər böyük dünya görüşü var, mütaliəsi var. İtalyan dili fakültəsini bitirib, Slavyan Dillər Universitetində. Və mən ona uğurlar arzu edirəm. Hər kəsə uğurlar arzulayırıq, əlbəttə ki. 15 qalib oldu, amma dediniz ki, 40-a yaxın müəllif müraciət eləmişdi. Əlbəttə 15 iştirakçı var bəli, idi. Bəli. Onlardan 2 qalib seçilib, adlarını çəkmirəm. Aha. Akademiyanı bitirəndə bilincə. Artıq haradasa təxmin etmək olar. Yəqin görüşərik yenidən o adlar açıqandan sonra. Baxın, əslində sizin bugün yaşlılarınızdan fərqli olaraq düşüncələriniz çox təqdirə layiqdir. Bəlkə də deyib, gülən, o gəlinciklərlə və yaxud da sosial şəbəkələrdə vaxt keçirmələ məşğul olan gəncləri üçün siz nümunə xarakteri daşıyan bu işləri ərsəyə gətirdikdə onlar da buna cəlb etmiş olacaqsınız. Nə deyirik ki, gün o gün olsun ki, bəli, Emil, onların kitablarını biz təqdim eləyək, yeni nəşrləri təqdim eləyək və sizə ancaq və ancaq uğurlar arzulayıq və əlbəttə ki, bu dövlətimizin gənclər siyasətinin, Azərbaycan teleradiosunun rəhbərliyinin gənclərə olduğu böyük bir göstərdiyi böyük bir diqqətin qayğısı nəticəsidir və əlbəttə ki, Teleradio Akademiyasının rəhbərliyinə də biz təşəkkür edirik ki, bax belə dinləyicilər, bugün bizim Azərbaycan teleradiosunda fəaliyyət göstərir, bizim studiyamızdadırlar və əlbəttə ki, onlara da uğurlar və ancaq və ancaq uğurlar.